Tatuya tələbat, yəni müəyyən bir dövr ərzində götürsək, 10 il ərzində demək olar 2 qat, 3 qat artıb. Müraciət edən insanlar da davamlı olaraq artır, amma son demək olar 2-3 ildə çox güclü inkişaf yoxdur. Yəni əsas vacib olan inkişaf tatuya necə deyim, müasir incəsənət növü kimi tələbatın olmasıdır ki, ona doğru əsas məqsədimiz get-gedə yerinə gəlir deyək də. Eskiz çap olunandan sonra kağıza qoyuruq transfer vərəqinin üzərinə və başlayırıq əsas yerləri, bizə lazım olan konturları qeyd edirik. Deməzdim ki, hazır ki, vəziyyəti qənaətbəxşdir, hətta yaxşıdır. Baxmayaraq ki, bir xeyli sayda tatu masterimiz var, amma arasında rəssam olanı, normal iş görən məni bacaranı çox, belə deyək də, barmaqla sayılacaq dərəcədədir. Yəni, hələ inkişaf etmək üçün yerimiz var. Bu sənətin ən çətin yönü budur işdə, dəri üstündə işləmək. Onun geri dönüşümü yoxdur onsuz da. Hər bir işdə geri dönüşüm ola bilir məsələ, amma dövmədə biraz çətindir bu geri dönüşüm məsələsi. Çünki iynə ilə dərin altına boya enjekdə edirik. Buna çox üzr istəyirəm, alınmadı, ya silim təzdənlən edeyim deyə bir şey yoxdur. Ona görə də çox konsantrasiya olmaq lazımdır o işə, yəni adaptasiya olmaq lazımdır. Hədəf kütləsi yaş aralığı olaraq götürdükdə 18-44 yaş arası götürmək olar. Cinsiyyət olaraq əsasən kişi cinsi daha çoxdur. Amma bu o demək deyil ki, yəni, çox kəskin bir fərq deyil. Sadəcə nisbət olaraq götürəndə kişi cinsi nümayəndələri daha çoxdur. Əksər tələbat yazı tatuları üzərindədir, yəni nisbətən daha kiçik tatulara. Böyük ölçülü işlər daha çox, necə deyim, bu biraz cəsarət işidir, zövq işidir. Yəni, həm istər-istəməz biraz büdcə baxımından da olsa, böyük ölçülü işlərə tələbat nisbətən daha az olur. Amma yəni bu da ümumi götürəndə az deyil, nisbət də azdır. Əsasən, insan dərisi üzərində çəkilən rəsimlər yaradıcı sənayenin mühüm komponentlərindən birinə çevrilib. Tatu sənətinin ilk nümunələri ibtidai icma quruluşuna aiddir. İcma dövründə döymələr dərini bəzəməklə yanaşı, fərdin hansı tayfaya, qəbiləyə mənsub olduğu barədə də məlumat verir. Həmçinin inanclara görə sahibini pisliklərdən qoruyur, ovçulara, eləcə də döyüşçülərə uğur gətirib. Mədəni qloballaşma və dəyişim tatunu artıq dünyada normal həyat tərzinə çevirib. Kreativ sektorda tatu ilə bağlı hər il müxtəlif sərgilər, yarmarkaların keçirilməsi həm maddi, həm də yaradıcılıq baxımından sahənin inkişafına dəstək göstərir. Təkcə, New York şəhərində keçirilən sərgidə 20 mindən çox insan iştirak edir. Araşdırmalara əsasən, dünya əhalisinin 40%-nin bədənində tatu var. Qiyməti ən əsas vaxtına görə dəyişir. Mən belə hesablayıram da öz işlərimi ki, məsələn, saatlara bölürəm. Bir saati filan qiymətədir, məsəl üçün də. O ilə işləyirəm, amma elə iş var ki, məsəl üçün 5 dəqiqəli işdir, elə iş var 10 dəqiqəli işdir. Onun üçün çətinliyinə görə qiymət dəyişir. Yəni, nöqtəli işlər var, düz xətti işlər var. Yəni,
ayrı-ayrı işler olurdu. Yani əsas, ən əsas razmerdir, bir de ki onun xırda detallarıdır, vaxta göre değişir. Tatını değerli edilen amil birinci yerleştiği yerdir. Elə bir iş var ki, məsələn, qolda bu işi bir saat görmüyorlar. Amma qabırğalar üzərində və yaxud da kisinədə bu iş 2 saat, 3 saat çəkə bilər. Çünki insan səmtinə olmur işləmək, çətin olur, qabırğalar üzərində olarsa dözmür. Məsələn, 10 dəqiqədən bir break veririk ki, istirahat eləsin. Sonra ölçüsündən asılıdır qiymətlər, detalizasiya çətinliyindən asılıdır qiyməti. İş var, məsələ, boboydana iş edirsən. Dairə içində 6-7 xət, mət, zat, belə, o qədər çətin bir iş olmaz. Yəni bu qədər bir şey, məsələ, 150 manata mail ola bilər, amma sadəcə xətlərdən ibarət, yəni o qədər çətin bir şeydir. Amma iş də var, bu qədər bir şey edirsən, çox çətin bir iş olar, çox xırdalılı, çox detaylı bir iş olar. Onun qiyməti artar, 200-250 manat kimi bir şey ola bilər yəni. Miniatür çalışmalar olur, yəni hansı ki çox çətin çalışmalardır onlar. Ara məsafələri çox az olduğu üçün diqqətli çalışılması lazım. Ona görə də elə çalışmalar bağlı olur. Miniatür çalışmalar, hər hansı bir böyük çalışmanın miniaturlaşdırırsan, eləyirsən bu qədər. Yəni onlar biraz şey olur, bahalı olur. Tatunu bahalı eləyən, yəni birinci növbədə masterin işidir. Yəni həmin master hansı stildə işləyir? Realizmdir, misal üçün deyirəm də, minimalizmdir. Yəni fərqli növlər var. Çox növlər həddindən artıq çoxdur. Yəni hər işləyən usta özünə uyğun işləməlidir. Məsəl üçün incə işləri daha incə işləməlisən, səliqəli işləməlisən, əl əsməməlidir. Xətlər daha düzgün olmalıdır. Qiymət tatuda necə demək, hər şeyi danışandan sonra ən axırda soruşulacaq bir şeydir. Yəni. Azərbaycanda hal-hazırda tatunu qiymətləndirmə bu şəkildədir, yəni ölçü, vurulacaq yer, dizayn. Amma daha müasirləşmiş ölkələrdə, tatunun daha inkişaf edilmiş olduğu yerlərdə professional tatu ustaları tatunun qiymətini saatla, yəni vaxtla ölçür. Bu, necə deyim, mənim düşüncəmdə də daha professional düşüncədir. Sadəcə biz buna hazır deyilik. Yəni bu tərtəmiz ələməyi bir iş olduğu üçün burada sərf olunan vaxt işin qiymətini təyin edə bilər əslində. Şəxsi inkişaf və təcrübə yolu ilə öz texniki tərzini inkişaf etdirən Paul, qara və boz rəngli mürəkkəb döymə əsərləri ilə tanınır. Yaradıcılığı dövründə atdığı maraqlı addımlardan biri 1996-cı ildə New York şəhərində Sun Rights Tattoo Teatrını açması olub. Dünyanın tanınmış döymə sənətçilərinin kolleksiyalarının yer aldığı teatr onun şöhrət qazanmasının əsas səbəblərindən olub. Paul'un studiyasında döymə seansının bir saati üçün $310 ödənilir. Anil Gupta New York'da döymə sənətinin qeyri-qanuni olduğu bir vaxtda yeraltı studiyalarda fəaliyyət göstərməyə başlayıb. O, real portretlər və qəbilələrdən ilham almış tatuajları ilə məşhurdur. Hətta sənətçi Leonardo da Vinci'nin rəsminin bir nüsxəsini döyməyə həkk edib. Bir zamanlar dünyanın ən bahalı döymə sənətçisi kimi tanınan Anila, ən çox gəlir gətirən əl işləri, biomexaniki təsvirlərin yer aldığı əsərləridir. Sənətçi ilə bir döymə seansı saatda $450 başa gəlir. İsrail əsilli Amerikalı tatuaj sənətçisi Amy James, ənənəvi və Yapon ornamentlərini əks etdirən işləri ilə məşhurdur. Amerikanın televiziya şovlarından daha çox tanınan Amy'nin bir saatlik tatu seansı üçün ödənilən məbləğ $500-dır. Sənətçinin ümumi gəlirinin xalis dəyəri isə $500 milyon çoxdur. Amy James eyni zamanda xüsusi bir döymə dizaynı əldə etmək üçün onlayn platforma olan Tatudu'nun təsisçisidir. Mən misal üçün eskizi çıxartdım, konturumu atdım, sonra işləyirəm. Tatuya başlamaq üçün ilk öncə tatu barədə anlayışı formalaşdırmaq lazımdır.
dediğim kimi yani o tatuya başlayan bazı insanlar var. Burada məqsəd sırf pul kazanmak, sırf daha geniş bir kütlə ilə kontakta olmaq kimi bir şey deyil. Tatu incəsənətdir. İncəsənətə başlayarkən birinci bunun nə olduğunu dərk etmək lazım. Daha sonrasında başlanacaq yer təbii ki önəmlidir. Harada işləyirsiniz, hansı şəraitdə çalışırsınız. Bu o demək deyil ki, şəhər mərkəzində olasınız. Bunun əhəmiyyəti var müştəri kütləsi olaraq, amma iş keyfiyyəti olaraq əhəmiyyəti yoxdur. Heç yoxdur. Əsas diqqət olunmalı olan şeylər məkanın daxili interyerin gözəlliyidir. Müştərilər məsəl fərqli olur. Elə insan gəlir ki, məsələn ideya ilə gəlir ki, falan bir ideyam var. Bunu necə eləmək olar? Məsləhət almaq üçün. Yəni beynində o fikir var, amma rəssam kimi görmür onu. Elə işlər olanda məsəl eskiz hazırlanır qabaqcadan. O danışırıq həm insandan nə istəyir, necə istəyir, nəyə görə istəyir. Onları biləndən sonra eskiz hazırlayırıq. Belə işlər görürük. Göstərir, həmin işdən çıxılır da həmin pul. Eskiz hazırlanır, baxımında əziyyəti olur, eskizin də öz əziyyəti var. Yəni tatudan əlavə eskizə də vaxt ayırsan, 1 saat, 2 saat. Nə qədər vaxt ayırsa, o qədər də yəni, qiymətdə bir dəyişiklik olur. Baxır müştərinin gəldiyi, gətirdiyi eskizə bağlıdır. Yəni iş o qədər çox çətin olur ki, məsələ, o bir işi götürə bilirsiniz. Yəni bütün günü o işlə əlləşirsiniz. Amma əslində 5 saatdan artıq çalışılmaz. Müəyyən bir zaman sonra insanın qan şəkəri düşə bilər, biraz bayılmalar, ürək getmələr, zatlar ola bilər. Biz də işlədiyimiz boyalar hamısını xaricdən sifariş edirik, bahalı boyalardır. Çünki natural boyalardır. Bu boyaları da keyfiyyətli seçmək lazımdır ki, ona görə ki, sabah 2 ildən, 3 ildən sonra allergik reaksiya verilməsini, hava dəyişdirsə, istəyə soyuqa düşdürsə başlayır tatı qaşınmağa. Bu ki, halların qarşısını almaq üçün bahalı boyalardan istifadə edirik. Bu da tatuya öz qiymətində təsir göstərir. Çox təsir göstərir. İynə var ki, dəyəri yoxdur. İynə də var ki, çox bahalıdır. Amerikalı rəssam və döymə sənətçisi Scott Campbell'ın əl işlərində əsasən tipografiya və antik ornamentlər yer alır. Rəssamı məşhurlaşdıran və tələbatlı sənətçilərdən edən məqam Orlando Bloom, Mark Jacobs, Heath Ledger kimi məşhur müştərilərinin olması idi. Scott'ın yaradıcılığında dönüş nöqtələrindən biri isə Whole Glory adlı sərgisi olub. Sərgi digərlərindən mahiyyət etibarı ilə çox fərqlənir. Belə ki, 2015-ci ildə keçirilən layihədə Campbell 23 iştirakçıya müxtəlif döymələr edib. Lakin burada maraqlı məqam ondan ibarətdir ki, iştirakçılar tatuaja başlamazdan öncə sənətçi ilə ümumiyyətlə ünsiyyətə girmirlər. Sadəcə divarın dəliyindən əlini uzadaraq, rəssamın seçdiyi bir formanı qoluna təmənnasız olaraq həkk etdirirlər. Fəaliyyəti boyunca tatu ustadının 1 saatlıq seansı üçün 1000 dollar məbləğində vəsait ödənilirdi. Lakin Scott digər ikinci, üçüncü seanslarda qiyməti 200 dollara qədər endirirdi. Hazırda o tatu işlərinə davam etmir. Bəzi tənqidçilərin fikrincə, onu bu sahədən uzaqlaşdıran səbəb təxminən 5 milyon dollara yaxın ümumi gəlirinin olmasıdır. Ümumi sərvəti 250 milyon dollar olan Danit Hardy fəaliyyətinə görə ən çox ödəniş alan tatu rəssamıdır. San Francisco İncəsənət İnstitutunda təhsil almış İd Hari Haid üslubunu davam etdirərək Yapon estetikası və texnikasını işlərində əks etdirir. 75 yaşlı tatu ustası artıq təqaüdə çıxıb və Tattoo City adlı studiyada yeni rəssamlara təlimlər keçir. Fəaliyyət göstərdiyi dövrdə isə sənətçinin döymə seansının 1 saati üçün 1500 dollar ödənilirdi. Tatu sənəti ilə yanaşı 2000-ci ildə İd öz əl işlərinin yer aldığı Hardy Game markasını lisensiyalaşdırıb. Rəssam hazırda geniş çeşiddə game satışını həyata keçirir. Eyni bir qızıl gülün mindən artıq fərqli dizaynı var.
Ya, kim ne deyir desin, tatu göstəriş üçündür. Ona heç kim dana bilməz. Ümumiyyətlə, tatu sənətinin daha inkişaf etmiş olduğu və iqtisadi səviyyəsinin daha yüksək olduğu ölkələrdə tatunun əldə olunan qazanc cəhəti bizim ölkəyə nisbətlən qat-qat çoxdur. Yəni, necə deyim, eyni bir iş, məsələn, götürək ki, mən burada işlədim o işi, 1000 manat deyək. Bunun Amerikada görülmüş formasında artıq bu iş olacaq minimum 1500 dollar. Bu hələ minimum dediyimdir. Yəni, eyni səviyyədə daha peşəkar bir studiyada qarşılaşdırdıqda bu 2000 dollar, 3000 dollar kimi qiymətləndirilə bilər. Qonşu ölkələrlə müqayisə edəndə, qonşu ölkədə 6-7 saat işləyib daha çox pul qazanmaq olar. Belə deyim, daha çox deyim, 3-4 dəfə daha çox pul qazanmaq olar. Bizdə, yəni, o qədər də uzlaşmır. Bəlkə indi insanların alıcılıq qabiliyyətindən asılıdır, bəlkə verdiyi dəyərdən asılıdır bu sənətə verdiyi. Hələ ki, belə müştərilər Avropa ölkələrində, Rusiyada daha çox tatumaslara etibar edirlər, eski seçimində daha çox onun sözünə inanırlar. Bizdə biraz, mən bunu istəyirəm, heç yox, bunu da vurmalısınız. Fikrindən də döndərmək çox çətin olur. Dərnəkləşmə olursa, bu o deməkdir ki, hər şey təmiz olar, necə deyərlər, bu tatu konvensiyonlar da ola bilər, o dərnəkdə, necə deyərlər, dərnək üzvləri sponsor da tapa bilər, tatu konvensiyonlarının olması üçün, tatu yarışmalarının olması üçün. Dərnəkləşmə yaxşı bir şeydir, yəni məncə olması lazımdır. Tatu konvensiyon ümumiyyətlə dünya səviyyəsində 20 ildən çoxdur keçirilir, bəlkə daha çoxdur. Bu, çox böyük bir kütləvi izdiham yaranır orada. Dünyanın ən yaxşı ustaları toplaşır, ən yaxşı ustalar jüri kimi yer tuturlar. Və əgər belə bir şey bizim ölkədə olsa, ki ola bilər əslində, bunun üçün şəraitimiz var ölkə olaraq. Sadəcə bunu dəstəkləyəcək bir maliyyəçi, bir sponsor lazımdır. Az xərc tələb edən bir şey deyil, ancaq qarşılığında xərci ödəyə biləcək də bir prosesdir bu. Tatu konvensiyon olduqda, çünki bura gələn insanlar istər istəməz orada tatu elətdirənlər olur həddən çox. Orada qonaqlar dəvət oluna bilər ki, professional ustalar, yəni onları da tatu elətdirmək üçün sırf adlarına görə belə can atacaq o qədər insan var. Mənə əlbəttə ki, ona sponsor lazımdır. Ona sponsor lazımdır. O tək tatu konvensiyonu olmur, yəni tatu yarışması olmur. Orada məsələ elə bil ki, bir insan xaricdən boya gətizdirir, orijinal boyalar gətizdirir. O boyaların reklamını eləyir orada tatu konvensiyonda. Həm də topdan satış mənasında şey eləyir. Yəni insanlar gəlir, məsələ döyməci burası boya da satır, iynə də satır, döymə ilə əlaqədar nə ləvazimat varsa bu studiya satır. Tatu sənayesində son 10 ildə 8%-li böyümə qeydə alınıb. Burada əsas amil gənc nəslin bahalı və böyük həcimli döymələrə üstünlük verməsidir. Digər səbəb kimi, ilk tatudan sonra insanların adətən yenisi üçün studiyalara qayıtmasıdır. Döymə sənətinin inkişafı ilə yanaşı, tatu sildirmə xidmətinə də müraciətlərin sayı artıb. Bu, sənayedən əldə olunan gəlirin artmasında müəyyən pay təşkil edir. Dünya təcrübəsinə görə, tatu ustasının əl işini bahalı edən amillər sırasında onun işlədiyi studiyanın harada yerləşməsi vacibdir. Eyni zamanda ustanın işdəki təcrübəsi və aldığı təhsil onun işlərinin dəyərini artırır. Ən vacib məqamlardan biri də rəsmin hansı ölçüdə olmasıdır. Tatunun inkişaf etdiyi ölkələrdə studiyaların illik gəliri 27 min dollardan başlayır. Bir çox ölkələrdə elitar tendensiya halına gələn bu incəsənət növünün növbəti illərdə daha çox maraq doğuracağı gözlənilir. Detallı işdir, görürsünüz başına burada çoxlu detallar var, həm də portretin işdir.
xarici ölkələrə, sərgilərə getmək lazımdır, master klaslarda iştirak eləmək lazımdır, guest spotlara getmək lazımdır. Yəni, öz üzərində işləmək lazımdır ki, müştərilər də keyfiyyətli iş görsün, inamı artsın. Akademiya yaradılması əlbəttə effektiv olardı, sadəcə inandırıcı olur. Bir dənə İsveçrədir akademiya, qalan heç bir ölkədə yoxdur. Yəni, olsaydı əlbəttə olardı. Akademiya deyəndə ki, incə sənətdə fakültə olsa bəs eləyər. Və fakültə də yox, azıcı dərs də olsa bəs eləyər. Bir semestr keçilən dərs də olsa, məncə bəs eləyər. İşləyənlər çox olsaydı, məsəl üçün, mənə görə yaxşı olardı ki, rəqabət olardı, daha həvəs olardı. Rəqabət indi də var, yəni az da olsa var. Məsəl üçün, o çox olsaydı, işləyənlər, yaxşı işləyənlər çox olsaydı, yaxşı öyrənib işləyənlər çox olsaydı, yaxşı olardı, rəqabət çox olardı. Yəni, rəqabət olan yerdə də iş istəmədən gözəlləşir. Yaxşı iş gördüyüzə, sən də istəyən ki, ondan yaxşı istəyirsən. O və elə-elə davam edir, olsan yaxşı usta. Tatu sənəti Azərbaycanda yəni müasir incəsənət forması kimi deyil, köhnədən, yəni loru şəkildə desək, nakolko olaraq bundan bir 50 il öncədən belə var. Kustlar üsullarla yetirilib və bunlar sənət sayılmıyıb. Sadəcə işarələmə, damğa məqsədi daşıyıb. Və bu tatuya bugünkü münasibəti formalaşdıran şeylərdən ən əsası odur. Bizim əslində əsas səhvimiz, yəni biz istər ustalar olaraq, istər də işimizə sənət olaraq baxan tatu sevərlərimiz, müştərilərimiz olaraq, səhvimiz buna çox da əhəmiyyət verməmiş olmağımızdır. Necə deyim, bəzi şeylər var ki, onun üzərinə düşüb, onu yox eləməyə çalışmaq lazımdır. Yəni, mənfi düşüncə varsa, bu mənfi düşüncəni aradan qaldırmaq üçün ona, necə deyim, qınayaraq baxmaq bəs etmir. Marifləndirmə lazımdır, bunun üzərində çalışmaq lazımdır.